Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi və Regional İnkişaf İctimai Birliyinin birgə təşkilatçılığı ilə uşaq müdafiəsi sahəsində dövlət qurumları və vətəndaş cəmiyyətinin dialoqu mövzusunda konfrans keçirilib. Konfransda bugün uşaqların rastlaşdığı çətinliklər, uşaqlara qarşı olan sosial-psixoloji zorakılıq, onların dövlət uşaq müəssisələrinə düşməsinin qarşısının alınması kimi məsələlər müzakirə edilib. Həmçinin bu istiqamətdə atılan addımların media tərəfindən daim nəzərdə saxlanılmasının vacibliyi vurğulanıb. Bugünkü konfransın özelliği ondan ibarətdir ki, bugün vətəndaş cəmiyyətinin nümayəndələri mövcud vəziyyət özlərinin fəaliyyət göstərdiyi bu sahədə istiqamətlərdə üzləşdikləri çətinliklər və tənzimlənməsi lazım olan, vacib olan məqamların dövlət qurumları tərəfindən nəzərə alınmasını diqqətə çatdırmaqdır. Belə vətəndaş cəmiyyətinin özü ilə birlikdə bu proseslərin daha çevik həlli mexanizmlərinin tapılmasına çalışacağıq və qarşıdakı dönəmdə həm qanunverici aspektdə, həm də effektiv icra mexanizmlərinin yaranmasında bu təkliflərin nəzərə alınmasına çalışacağıq.